Salam Nigar, məlumat verərdim, bugün niyə xəstəxananın önündəsən? Bugün biz bizi əvvəl Zeynalının statusunu oxuduq ki, və topik yaldırılı hüsusit hospitala köçürülür. Çünki biz dünən bizim həkim Adil Doktor Beybulla gəlib onunla görüşmüş vatayla və həyatının doğrudan da təhlükədə olduğunu və hər an komaya düşə biləcək ehtimalini vurguladı və bugün atayla da səhər danışdım və o da dedi ki, həbsxananın daxilində olan mülki həkimlər var, hansı ki olan xüsusi olaraq topu yaptığı üçün oradadırlar və onun səhətinə nəzarət edirlər. Hətta onlar belə atıya demişdilər ki, sənin həyatın təhlükədədir, sən hər an komaya düşə bilərsən. Və bugün onu da qeyd edirəm ki, bizim vəkil Agil Layiq Avropa Məhkəməsinə bununla bağlı hələ acılıq elan elədiyi vaxtdan, ilkin vaxtlarından müraciət eləmişdik ki, bəs biz deyirik ki, bizim tanıdığımız həkim müayinə eləsin, onun müşahidələri altında olsun, doğru qəbulu. Çünki biz müəssisənin həkimlərinə, yəni ən azı qərəzli olacaq ehtimalı daha böyüdüyünə görə onların bizə verdikləri, topu yağlı barısının verdikləri informasiya bizim üçün çox inandırıcı olmaya bilər ehtimalı olduğuna görə biz öz həkimimiz istəyirdik və dünən də Adil Doktor müayinə elədi və bugün qəfildən statusda verdik və Adil Doktorla danışdıq ki, nə məsələdir. İndi çox narahat olduq ki, yəqin ki, nəsə baş verir ki, bugün acil olaraq xəstəxanaya köçürürlər. Adil Doktor dedi ki, bəli, bugün nəhayət ki, bugün tibbi məsələnin daxilindəki tibbi hissəyə köçürülür. Dedi, özünlə danışmışıq, yəni ki, biz yenə acılığını davam elətdirəcək və mən ona söz vermişəm ki, heç bir qida tərkibli olan sistem köçürülməyəcək. Sadəcə olaraq, hər an komaya düşmək ehtimalı böyük olduğuna görə biz onu nəzarətdə saxlayacaq ki, ən azı o ehtimal aradan qalxsın. Ancaq dedi, bu şərt daxilində razı olur. Və indi gətirilib, biz hələ də məlumat ala bilmirik. Biz sadəcə bildik ki, sit hospitaldadır və onu da bilirik ki, Adil doktor indi onu müayinə edir, qan analizi götürür və biz vəkilimizlə də gəlmişdik Agil Layıcın. Ancaq Agil Layıcın topikalının görüşünə icazə vermədilər, amma kamuoyları müşahidəti ilə Adil bəy onu müayinə edir. İndi biz də gözləyirik ki, Adil doktor çıxsın və bizə bir ətraflı məlumat versin. Ümumiyyətlə, burada güvəndə hiss edirsiniz mi atanızı? Ən azından Adil Qeybullanı biz illərdir tanıyırıq və bizim həm ailə dostumuzdur, həm ailə həkimimizdir və Tofiq Yağlının səhətində olan problemləri, əvvəlki problemləri daha yaxşı bilir və ona görə də biz daha rahatıq ki, indi onun müşahidəti altındadır. Bu bizi biraz rahatlaşdırır. Nigar xanım, bəs Tofiq bəyin sənətləri, apellyasiya məhkəməsinə gedib? Təəssüf ki, hələ də apellyasiya şikayəti ki, göndərilmir, amma səbəb nədir bilinmir. Halbuki biz birinci gündən apellyasiya şikayətini göndərmişdik. Vəkil Aygün Layıcın yazdığı şikayət. Ancaq nə məsələdirsə, hələ də o gedib çıxmayıb. Hətta hökum belə, normalda qanunla 3 gün ərzində gəlməli olsa da 6 gün sonra verilir və həmin biz atanın acılıq elan edilir nəzərə alaraq biz dərhal onu apellyasiya şikayəti verdik ki, apellyasiyada qərar nə olacaq bilmirik, amma ən azından biz o şikayəti tez verək ki, onu azadlığa da buraxa bilərlər və yaxud da bilməyə də bilərdilər. Ən azı Tofiq Yağının gələcəyi bir məlum olardı. Yəni, məhsulluqdan çıxardıq, bilərdik ki, gələcəkdə nə baş verəcək. Amma təəssüflər olsun ki, hələ də bizə müəmmalıdır ki, bu apellyasiya şikayəti niyə getmir. Halbuki bu apellyasiya şikayətinin göndərilməsi də hakimiyyət daha çox maraqlı olmalıdır. Tofiq Yağının məsələsi sıradan bir məsələ deyil. Artıq bütün dünyanın diqqətində olan məsələdir və hakimiyyətin də ən çox zədə aldığı, imicinin zədələndiyi bir mövzudur. Ona görə apellyasiya şikayəti bir mənalı olaraq ən tez zamanda qəbul olunmalıdır, amma hələ də qəbul olunmuyor və növbəti həftə, üzüncə gələn həftə nə baş verəcək bilmirəm, amma artıq Tofiq Yağının bugünkü durumu göstərdi ki, Tofiq Yağının həyatı təhlükəsi var və onu bu həyatı təhlükəsi olduğuna görə xəstəxanaya köçürüblər. Amma indi Morsov yenə fikirlər gətirdi, yenə acılıqma xəstəxana şəraitində olsa davam edəcək. O, bir mənalı olaraq tələbini İlham Əliyevə bildirib, ya bəraət verərək azad ediləcək, ya da ki, onun həbsxanada vergi çıxacaq. Zənn eləməyin ki, bugün bu həbsxanadadır və o azadlıqdadır. Xeyr, burada da qaym onu kamburlar, həbsxananın kamburları müşahidəti altında olacaq. Ona heç kim, yəni, giriş, çıxış, girsin, kimsə girsin, görsün, elə şeylər olmayacaq, hər şey məhdudiyyətli olacaq. Bəlkə
vəkilləri ona görə bildi ki, qanunən də onun onların haqqıdır görmək. Ancaq bu, yəni ki, bizim üçün yenə də o həbsxanadadır. Amma bir ümid verici bir şey var, biraz rahatlayıcı bir şey var ki, ən azından həkim müşahidəsi altındadır və bizim tanıdığımız, güvəndiyimiz həkim müşahidəsi altındadır. Bu bizi biraz rahatlaşdırır. Tofiq Bey, siz gördünüz mü girəndə içəri? Mən görmədim, çünki biz biraz uzaqdaydıq və qəfil statüsdə gördük ki, bəs ki, köçürdür adı. Bizi çox narahat olduk ki, çünki o Avropa Məhkəməsinin o 39-cu qaydaya görə həyatı, yəni ki, geri dönməz həyatı təhlükə olanda, yəni ki, artıq xəstəxanaya köçürülür və biz doğrudan çox narahat olduq. Yəqin ki, nəsə başqa bir şey baş verib ki, onun məcbur olub xəstəxanaya köçürməyə məcbur qaldı. Amma bir şey də var ki, o Avropa Məhkəməsi ki, ayın 15-lik kimi qədər vaxt qoyub. Yəqin ki, hakimiyyət istəyir ki, tez həmin müddətdən öncə tez xəstəxanaya köçürsünlər ki, sonra gələcəkdə Kodiyanın həyatında nəsə daha ciddi bir şey olarsa, onun məsbiyyət, onun məsbiyyəti üzərinə yüklənməsin deyə məcbur olub onu bugün həbsxanaya köçürüb. Ümumiyyətlə, həyatına təhdid yaradılacağı halda məsuliyyət kimin boynundadır bu hadisəyə görə? Bu Kodiyanın üstlərinin həyatında hətta məsəl üçün sağlamlıq cüzi bir ziyan, xəsarət, nəsə qalacaq bir şey olsun. Bunu məsələfi İlham Əliyev daşıyır. Çünki Tofiq Yağlı bu adım atmağa qadar olan İlham Əliyev olub. Çünki Tofiq Yağlı şərlənək həbs olunub, şər atılıb, öhdən atılıb. Bunu bütün dünya ictimaiyyət görüb, bilib. Bütün cinayət işini, bütün cəmiyyət istintaqına apardı. Əsli cinayətkarların kim olduğunu göstərdi. Artıq bütün dünyada İlham Əliyevin öz rəqiblərini, onların ifadə azadlığını, sərbəst toplaşma azadlığını, söz azadlığını, rəqiblərinin onun tənqid etməsini aradan qaldırmaq üçün o öz rəqiblərini bu yolla onları susturmaq istəyir və o da bu yola əlaqda və bunu bütün dünya bildi, artıq heç kimə şübhə deyil və bilirsiniz ki, ilk dəfədir ki, ölkədə Azərbaycana Tofiq Yağulu məsələsindən sonra daha böyük ictimai təzyiq oldu, dünyadan təzyiqlər oldu və Tofiq Yağulu məsələsi sıradan bir məsələ deyil və hakimiyyət də bu məsələdə çox əndişəlidir və dalana dirənmiş vəziyyətlərdə hansı addım atacağını bilmir, amma Tofiq Yağulu da azadlığa bıraxmağa məcbur olacaq və ona bəraət verərək azadlığa bıraxacaq, çünki Tofiq Yağulu bunun tələbi odur, ya bəraət verərək azadlığa çıxacaq, çünki onun heç bir suçu yoxdur, bütün cinayətkarlar ortalıqdadır, rəsimləri var, şəxsiyyətləri məlumdur, Tofiq Yağulu suçsuzdur, bu acılığın da məqsədi sırf o qanunsuz həbsinə yönəlmişdir. Sırf onun qanunsuz, onun haqqında çıxarmış o çox absurd, əsassız olan hökmə idi ki, buna etiraz olaraq da o acılığı davam elətdir və həbsxana şəraitində də o acılığı davam edəcək. Yenə də onun həyatına təhlükə var. Əgər yenə Tofiq Yağulunun həyatına bir ciddi bir təhlükə olsa, bu acılıq onun həyatını itirməsinə mail olacaqsa, yenə bütün məsuliyyəti ancaq İlham Əliyev daşıyacaq. Heç kim buna məsələ, ancaq İlham Əliyev bu məsələyi daşıyacaq. Çünki sifarişi verən odur. Dünyanın demək, mən status paylaşmışdım və bilirsiniz də, mən başdan demişdim ki, Tofiq Yağulunun işində, bu quranlar, saxta, qondarma cinayət işində, kim Tofiq Yağulunun üzünə duracaq, bu cinayət işində fərqi yoxdur, az, çox, orada ortaq olacaq, onun əməli olacaq, payı olacaq, o cəmiyyət qarşısında cavab verməlidir. Cəmiyyət onu tanımalıdır, qınanmalıdır və bu o qınağı da haqq etməlidir. Və mən heç bir bu prosesdə iştirak edəndə ki, kimin ki şəxsiyyəti mənə məlum olur, fotoları var, mən onu ictimai qarşılı paylaşmışam və bildirmişəm ki, budur, heç bir haqqına təhqir yazmamışam, yalnız bir bəyan eləmişəm ki, bu flankəs o flankəsdir, bu işdə bu rolu, o payı bu olub, bu rolu oynayıb və şəxsi şəkli də budur və cəmiyyət də bunu bu formada tanıyır. Və gələk o hal şahidinə Nəbi Acalova. Demək, cinayət işində ən son vaxta qədər onun adı kimliyi məlum deyildi cinayət işində. Onun adını bir də Xayir hal şahidi olaraq, birinin adı yalnız məlum idi, ikisinin adı məlum deyildi. Və orada hal şahidin cinayət işində onun adının Nı Acalov və Xayir kimi yazmışdılar. Sonra biz Xayir'in kim olduğunu müəyyənləşdirdik. Çünki cinayət işində onların şəxsiyyət vəsiqəsi vardı, nə adları tam yazılmışdı, nə atalarının adı qeyd olmuşdu. Halbuki belə şeylərdə zəruridir ki, hər şey açıq aydın görülsün, heç biri məlum deyildi. Və sonradan məlum oldu ki, bu Xanbala Ağayev
ağayıb. Bir də şəxsiyyəti məlum oldu və onu məcburi gətirməklə o məhkəməyə gəldi və ifadəsini verdi. Yalnız bu məhkəmədə yalnız iki hal şahidi doğruları dedi. Doğrudur, yəni həqiqəti dedi ki, onlar hadisə yerində olmayıblar. Nə baş verdiklərini görmüklər, nə döyəni görüblər, nə vintaçan görüblər və hətta qeyd elədilər ki, biz hadisədən bir saat sonra gəlmişik, yəni biz heç nə görməmişik. Burada da məlum oldu ki, o cinayət içindəki olan sənəd saxta sənəddir, o inspektorun düzəltdiyi, Marik Manatovun düzəltdiyi saxta sənəddir və onlar da bilməkdən hadisəni görmək həmin o Marik Manatovun çizdiyi sxemə bilmədən qol çəkdilər, yəni onun mahiyyətini başa düşmədən qol çəkdilər ki, hazır ki, həmin sənədlər Tofiq Əlinin güya cinayətkar olduğunu sübut edən bir sənədidir. Və Nəbi Acalovun da adı eyni digərinin adı necə idisə, onun kimi olmuşdu, onun kimi idi və onun da şəxsiyyəti, nə şəxsiyyət vəsiqəsi var idi cinayət içində, nə adı tam yazılmışdı. Bilirsiniz ki, Acalovlar biz eyni bölgədənik, eyni evdənik və Acalovların bizə uzaq da olsa qohumluğu çatır və bunu biz müəyyənləşdirmişdik ki, bu adam kimdir və biz özümüz şəxsiyyətini müəyyənləşdirmişdik. Və onun da məhkəmənin elə bir ən son gününə düşmüşdü ki, Maya Yaqublunun, dayım oğlunun şahid kimi bizim tərəfdən ifadə verməsi və qarşı tərəfində hal şahidi bir dənə o qalmışdı. Hakim isə yalnız Maya Yaqubunun ifadə verməsini təmin eləmişdi. Sonra məlum olur ki, o Nəbi Acalovu məhkəməyə çağırsalar da o məhkəməyə gəlməyib. Gəlməyib və bizim üçün də hər şey qaranlıqdır. Gəlməyibsə demək o bu cinayət içində ortaq olur və o cinayət içində o sənədə qol çəkib. Və mən onun rəsmini paylaşan, ictimailəşdirəndən sonra və sonra Nəbi Acalov özüm etiraf, bu günlərdə dünən deyəsən ki, etiraf elədi ki, o sənədə mən imza atmamışam, o sənəd saxtadır. Bu belə hətta onu göstərir ki, müstəntiq Ramil Əliyev və inspektor Malik Manakov bu qondarma cinayət içindəki bütün sənədlər, necə ki, hər şeyi saxta elədiklərinə görə, zərə çəkənlər saxta, yalancı şahidlər saxta, hal şahidlər saxta olduğu kimi, onların düzəltdiyi tədvirli bütün sənədlər saxtadır. Burada əsl cinayəti Ramil Əliyev və onunla bərabər Malik Manakov görədir. Və bu onu göstərir ki, Tofiq Yaqublu həqiqətən də şərlənir və o günahsız olaraq bugün həbsdədir. Nəbi Acalovun da o etirafı, onu düzdür, çox təəssüflər olsun ki, o məhkəməyə çağırıldığı halda məhkəməyə gəlməyib və onun haqqındakı o şübhələr dünənə qədər qalırdı. Əgər o məhkəməyə vaxtında vaxtı gəlsəydi və həqiqəti desəydi, bugün onun haqqında məsəl üçün o şübhələr orada olmazdı. O etiraf edir ki, o sənəd də o imza çəkməyib və onun heç nə xəbəri yoxdur. Bu da bizə üçün bir əsas arqument verir ki, deməli, bu Tofiq Yaqubunun bu şər işindəki o saxta cinayəti daha da belə öz təxayyüllərlə daha da bəzəmək üçün... Bir dəqiqə bizim məsələtlərimiz var. Aha. Bir dəqiqə. Davam edeyim de. Tamam da. Üzülme sakın. Şöyle. Tamam edersiniz bu mesele mi yoksa? Çıkaradım zaten. Son cümlenin noktasını koydum. Yani bu meselede artık o Nəbi Acalovundaki dünənki etirafı bir daha onu göstərdi ki, həqiqətən də o sənəd, onun dediyini iddia edir ki, o sənədə o imza çəkmir. Bunda artıq bütün şübhələr ortadan qalxır və sübut edir ki, o da sübut edir ki, demək, müstəntiq Ramil Əliyev bu saxta cinayət içində necə ki, Tofiq Yaqubun adından ki, saxta sənəd düzəldib, ifadə yazıb, özü Tofiq Yaqubun adından, onun adından imza çəkir və eləcə də hal şahidlərinin əvəzinə də özü imza çəkir və ad yazıb. Yəni, adı da tam yazmıyor zaten. Yəni, bu da onu göstərir ki, Tofiq Yaqubun şərlənir, cinayət içində saxtadır, quramadır, yəni bu qədər.
Bir altıncı sualımız bundan ibarətdir ki, vəkili və yaxud da özünüz Tofiq bəylə görüşməyə cəhd edəsiniz? Əlbəttə ki, görüşməyə cəhd edəcəyəm. İndi mən bilmirəm, burada hüquqi prosedurlar necədir. Ən azından vəkilinin onu görmək haqqı var vəkil olaraq. Amma ki, bir şeyi də qeyd edelim ki, yəni, o indi həbsxanadadırsa, o demək deyil ki, onun təhlükəsizliyinə görə biz narahat deyilik. Biz onun təhlükəsizliyinə görə də narahatıq. Yenə də onun başına bir şey gəlsə, yenə də onun hakimiyyət məsuliyyət daşıyır. Necə ki, onun bu vəziyyətə düşməsində məsuliyyət daşıyırsa, onun təhlükəsizliyinə görə də bu hakimiyyət məsuliyyət daşıyır. Tofiq, bir dənə bunu bağlayardım.
Agil Bey, siz Tofiq Bey'in vəkilisiniz və bugün onun xəstəxanaya gətirilməsi ilə bağlı nə deyə bilərsiniz? Yəni, o ilk günlərmə xəstəxanaya gətirilməli idi, yoxsa niyə indi baş verir bu hadisə? Məncə elə ilk gündən gətirilməli idi və ilk gündən azadlığa bıraxılmalı idi ki, bu vəziyyətə çatmışım. Hal-hazırda onun klinik durumunun və hata gəlməsində səbəbi qanunsuz çıxan məhkəmə hükmüdür. Və ona etiraz olaraq o asılın aksiyasını dayandırmayacağını vəd etmişdir. Və biz dəfələrcə onunla söhbətdə olduqda da bunu dəfələrcə qeyd etdik. Və hesab edirəm ki, bundan sonra Tofiq Bəyə qarşı olan bütün o ittihamlara son qoyulacaq, azadlığına qovuşacaq. Və ən azından müəyyən qədər rahatladıq ki, yəni ən azından modern hospitala köçürüldü. İstəndən halda klinik koma vəziyyətini düşə bilərdi və bundan əvvəl də onun düşünü kirməsi halı olmuşdu. Və bu məqamda həmin hadisələrin baş verəcəyi məqamda dərhal reanimasyon tədbirlərinin verilməsi çox lazımdır. Amma Tofiq bəy dediyim kimi sonuncu məsələ 3 aydan idi və qeyd etdi ki, hətta mən öz quşumu itirməsəm, məni məcbur vidalandıra bilməyəcək. Və bu o demək deyil ki, Tofiq bəy acılığı davam etdirməyəcək. Əsas olan, bugünkü gündə biz Tofiq bəyin həyatını fikirləşirik. Amma çox təəssüf olsun ki, Tofiq bəy öz hüquqlarını həyata keçirə bilmədiyi üçün. Məhz öz həyatına təhlükə yaratdı. Və ümid edirəm, bu bizə bir siqnaldır və eyni zamanda digər şəxslərə də bir siqnaldır ki, ona qarşı olan ittihamlar qısa müddət ərzində ləğv etsinlər, ona ləğv etsinlər və azadlığına qoyuşdursunlar. Ancaq hələ ki, apellyasiya şikayəti göndərilməyibdi, qeyd olunub. Apellyasiya şikayəti göndərilib ki, apellyasiya məhkəməsinə göndərilməyib. Biz ayın 7-sindən apellyasiya şikayəti edmişik. Və bu dərhal, yəni praktikada onu qadağan edən hər hansı bir hal yoxdur. Yəni biz vəkillər, digər vəkillər şikayət vermirsə və bunu israrla məhkəməyə bildirdik ki, dərhal onu apellyasiya məhkəməsinə göndərin və məhkəmənin hüquqlarını qovuşdurun. Və apellyasiya şikayətində də ona bəraət verilməsini biz tələb etmişdik. Amma bugünə qədər, yəni bugünə olan məlumata görə apellyasiya məhkəməsinə göndərilmiş olacaqmış. Hələ də göndərilmiş. Bəli, 7-sindən səhər saatlarından apellyasiya şikayəti məhkəmənin dəftərinə daxil olunur. Burada necə görüşünüzə icazə verilmir, vəkil kimi daxil ola bilirsinizmi, nə deyirlər? Bu əslində indi gətiriblər onu. Hazırda mən görüşdə məqbul hesab etmirəm, çünki insanın halı yoxdur. Yəni onlar gedib, yəni effektli biz ünsiyyət saxlaya bilmirik. Hal-hazırda düşündüyümüz tək Tofiq yaldığını həyat edir. Başqa bir şey deyil. Yəni hüquqlara o dərəcəyə çatır ki, hüquqlar ikinci mərhələyə gedəcək. Yəni Tofiq bəyin vəziyyəti pisləşib deyə xəstəxanaya gətirilib, yoxsa bu hüquqi sadəcə prosedur idi, bura gətirilməli idi? İstənilən halda hüquqi prosedur kimi onu qəbul edə bilərik. Səhhətində də pisləşmə var, əlbəttə ki, yəni bu dövlətin pozitiv öhdəlikləri var. Yəni cəza çəkmə müəssisələrində və ya digər yerlərdə həyati təhlükəli olan insanların sağlam səhiyyə çatımlığı baxımından. Modern standartlara cavab verən səhiyyə çatımlığı baxımından. Bu həm hüquqi proseduruldur, həm də ki, zərurətlidir. Onun kliniki durumuna bağlı olan zərurətlidir. Yəni, istənilən halda o, yenə qeyd edirəm, kliniki koma vəziyyətini düşə bilər. Çox sağ olun. Ağır şərtdə olsaq, yəni halsız olsaq, burada da gəlib belə səhv edilməsi. Yəni hər zaman
Yani vəziyyətimiz pis olsa, halsız olsa, nə də olsa biz torpağın yanında olduğumuzu burada da bildirmək istəyirik və burada da torpağın yanındayız. Artıq neçə nəfər davam edir? Bu günlər Tofiq bəy, Tofiq mənlər də vaxt çəkdi. Onun vəziyyəti biraz kisləşdi, yəni çox kritik vəziyyətdir. Məcbur şəkildə Tofiq bəyin adını saxlamağını istədik. Sağ olsun bizim sözümüzə də əmrlərdə Tofiq bəy adını saxladı. Hal-hazırda 3 nəfər davam edirik. Elmin bəy, Ayət bəy, Qamal bəy. Necədir vəziyyət? Biraz halsızdır, amma bu şəkildə görürsünüz ki, yəni basın. Biraz halsızlıqlar var, köməkçi var. Onda biz sizi çox yormayaq. Çox sağ olun. Çox təşəkkür, sağ olun. Sizdən icad edəcək, ayət edəcək. Bugün aclığın neçənci günüdür? Bugün aclığın 10-cu günüdür. Hal-hazırda normalam, aclığa çox qədəşir olaraq. Yani rəyimiz durmadı, burada olmadı, bizə qoşulduq. Hazırda onunla bağlı hər hansı bir xəbər ala bilmirsiniz mi vəziyyəti ilə bağlı? Xeyr, bir xəbər yoxdur. Bizə gözlüyü güzəl xanımın gözlüyü biz özümüz də buradayız. Bəs aclığınız nə vaxta qədər davam edəcək? Aclığımız, yəni Tofiq bəy azadlığa çıxana qədər davam edəcək. Çox sağ olun. Yalar davam. Tofiq bəyin yazıq aksiyasını dayandırması ilə videoda Tofiq bəyin yəni geçən zamanda ərazinin azadlığa çıxmasını çox güvən azadlığa Necə oldu? Bəs bu səhhətlə bura gəlməyə qərar verdim. Qanunsuz haqqına görə işitdik ki, xəstəxanaya gəlir. Ona görə evəkət qanunun üstünə qayıb edir. Bu ucun yerini yetişməkən, bu ucun yerini yetişməkən, həm bir vətəndaş bu ucuna görə, həm bir Tofiq bəy Azərbaycanın bir dəyərdir, Azərbaycan xalqı üçün və Azərbaycan mövcudu. Biz də bu dəyərli qeymətləndirməyəm. Neçə gün acıq etmişdin Tofiq? 11-ci gündə dayandırdın. Situasiyada hakimiyyətin əmrini, hapşırığını icra etməyə hazır olan adamlar var. Bu baxımdan həbsxanadan, təcridxanadakı palatasından, kamerasından bura köçürülməyi şəxsən mənim məsələ ilə bağlı
fikirlərimdə, yəni qərançılığımda heç bir dəyişiklik yaratmır. Mən indi düşünürəm ki, bu hospitalın rəhbərliyi, onların üzərinə düşən məsuliyyətin fərqində olmalıdırlar. Tobi Qəlbüqün səhəti, səhətinə cavab getdirilməli şəxslər artıq onlardır. Bunu dərk eləməli və bir mənalı şəkildə Tobi Qəlbüqünün hansı bundan sonraki səhətində nə baş verəcəksə hər birinin məsuliyyətini daşımalıdırlar. Sizcə nə baş veribdir ki, xəstəxanaya yerləşdirilib? Yəni, sizə hər hansı bir məlumat verilirmi ki, burada bu hüquqi prosedura görədir, yoxsa vəziyyəti mi pisləşib, nəyə görə xəstəxanaya gətirilib? Yox, təəssüf ki, buna bağlı heç bir açıqlama falan olunmayıb. Yəni, belə bir qərarın olduğu da açıqlanmayıb ki, Tofiq Qalıbdınla artıq hospitala aparırlar, qərar, belə bir qərar verilib, niyə bu qərar verilib, belə bir şey yoxdur. Sadəcə olaraq Avropa Məhkəməsinin müraciəti var. Mən düşünürəm ki, bu müraciətin nəticəsi olaraq bura gətirilib. Əks halda, xüsusi olaraq hakimiyyətin, Azərbaycan hakimiyyətinin belə, belə deyək də, çox həssaslıq göstərib, nümayiş elətdirib Tofiq Qalıbdını daha ciddi həkim nəzarətinə gətirdiklərini düşünmürəm. Görünür, o qərarın fəsadlarını düşünüblərmi, görünür məsələnin daha çox böyüməsinin narahatçılığını keçiriblərmi, özlərinə münasibətlə böyüməsini nəzərdə tuturam təbii ki, Tofiq Yadıqlı ilə bağlı hər hansı narahatçılıqları olsaydı, artıq 12 gündür ki, Tofiq Yadıqlı açıdıq eləyir, buna baxmayaraq heç bir reaksiya, yəni mən ali hakimiyyət, hakimiyyətin yüksək, ən yüksək zirvəsindən nəzərdə tuturam. O səviyyədə heç bir münasibət bildirilmir, proses sürətləndirilmir. Tam tərsinə, özü də şahid olduz ki, təcridxanada Tofiq Yavutluya qarşı tədbirlər daha cəsəfləşdirilib. Onun ailəsi ilə görüşünə müəyyən özlərinin belə deyək də, hələ ki, mümkün hesab elədiyi səviyyələrdə maneçiliklər törədilir. Onun ailəsi ilə telefonla danışığına, elementar hüququnun icra olunmasına əngəllər törədilir. Yəni, narahatçılığın xüsusi olaraq Tofiq Qəbulunun səhəti ilə bağlı olduğunu düşünmürəm. Sadəcə, onun səhətində yarana biləcək daha ciddi problemlərin, hərçənd problemindir də kifayət qədər ciddidir. Bu adam ciddi şəkildə şikayətləri var. Artıq verməkdə çətinlik çəkməyi bir qırağa adamın ciddi şəkildə əzil ağrıları başlayıb, sümük ağrıları başlayıb. Həkim Adil Qeybulla onun komaya düşə biləcəyini, həyəcan təbini çalır, onun ürəyinin dayana biləcəyini deyib. Bundan bağlı hər hansı belə hərəkətliklə hakimiyyətə istiləmirəm. Məhz bura gətirilməsini də yenə deyirəm, Avropa Məhkəməsinin hakimiyyətə rəsmi müraciətinin nəticəsi hesab edirəm. Sizcə Avropa Məhkəməsində müraciət olunmasaydı bu hakimiyyət buna gətirməyəcəkdi, yəni hələ eləcə qalacaqdır? Düşünmürəm, bilirsiniz necə edirdi? Müsbət hadisəni, müsbət bir hərəkəti mənfiyə yoza da bundan bağlı da müsbət fikirdə olmamaq kənardan subyektivlik kimi görünə bilər. Amma məsələ burasındadır ki, axı bu hakimiyyət bayaq da indi vurguladım mən Tofiq Qəbulunun həbsxanadakı vəziyyəti ilə, təcridxanadakı vəziyyəti ilə bağlı hər hansı narahatçılıq yoxdur. Tam tərsinə, ondan, orada ona davranışda əngəllər, maniyələr artırılırsa, optimist yanaşmaq mümkün deyil, düşünmək mümkün deyil ki, bilirsiniz, hə, çox narahat oldular, ona görə də bura gətirdilər. Mən onun müraciət olmasa, bura gətirəcəyinə düz inanmıram. Nə qədər bu... Hərbi hospitala yerləşdirəcəyinə. Hərbi hospitala yerləşdirəcəyinə inanmıram. Avropa özünüz də dəfələrlə, illər uzunu biz şahid olmuşuq ki, Azərbaycanda siyasi məhbuslarla bağlı bütün qərarlar beynəlxalq təşkilatların təzyiqi ilə verilir. Yəni, bunu bilən hər kəs mənim pesimizmimi bölüşər. O da razılaşar ki, Azərbaycan hakimiyyəti ancaq xaricdən təzyiqlər olduğu. Öz xoşu ilə heç nə eləmir. Öz xoşu ilə eləmir. İnsanların həbsxanada hətta daha çox təzyiqlər. Bilirsiniz, bu da bu hadisələr də kifayət qədər çoxdur. Siyasi məhbuslara qarşı necə davrandılar, onlar hamımıza məlum həqiqətlər. Təşəkkür edirəm, sağ olun. Sağ olun. Thank you.
Yani sabah partisinde olacağını kesersiniz. Buna göre her hansısa bir size güç soğuturlar.